Ve heç bir müharibəyə hazırlaşmaq lazım deyil. Bizim əsker və zabitlərimiz orada hazır vəziyyətdədir. Özü çox məhdud sayda, yəni bir ordu birləşməsi səviyyəsində biz bu məsələni həll etmək gücündəyik. Yəni bizim orada kifayət qədər hərbi gücümüz var. Yəni bu sirr deyil ki, təkcə komando qüvvələri bizə bəs edəcək ki, bir həftəyə, 10 günə orada bütün o leşləri tərtəmiz təmizləsin və Azərbaycan bayrağı da həm Ağdərədə, həm Xocalıda, həm Xankəndində dalğalansın. Məsələ burasındadır ki, bizim məsələmizi uzadan bugünləri Ukraynada olan o yaramaz yığınağının belə deyək də rəhbərliyidir. Başa düşürsünüz? Yəni onlar bu prosesi uzadırlar. Mənim bir neçə dəfə ayrı-ayrı kanallarda, bilməyim, Reaksiya TV-dən bu fikri istifadə eləmişəm ya yox. Biraz biz sərt olmalıyıq. Yəni, bu Azərbaycan vətəndaşı olaraq ordunun sıralarında 25 ildən çox xidmət etmiş bir şəxs kimi demək istəyirəm ki, valla İlham Əliyev öz dəyərli vaxtına qənaət eləməlidir. Yəni bu Charles Michel-lərdir, nə bilim Michel Charles-lardır, Guterres-lərdir, Muterres-lərdir. Bunlar hamısı, bilirsiniz, bunlar heç nə həll eləyən deyillər. Bunlar boşboğazdırlar. Bunlar heç nəyə indiyə qədər nail olmayıblar. Biz deyirik ki, BMT kimi bir BVEC qurum, ATƏT kimi bir BVEC qurum bugünə qədər heç nəyə nail olmayıblarsa, elə gözümüzün qabağında Ukraynada, 28 ildə bizim gözümüzün qabağında heç nəyə həll eləmədilərsə, bu görüşlərdən də sonra yenə də Nikol Brüsseldə yağlı, belə deyildi, o erməni hiyləgərliyi ilə qulaqlarını sallayacaq, yenə də nəyisə deyəcək, yenə də nəyisə dəsmal çıxarıb ağlayacaq. Yəqin ki, bu dəfə 3 dənə dəsmalla gedir. Adətən 1-2 dənə dəsmal olurdu. İndi yəqin 3 dəsmalla gedəcək ki, xan dostu, aman da Azərbaycanla Türkiyə üstümüzə gəlir, qoyma gəldi deyəcək. Ona görə bilirsiniz, bu görüşlərdə heç nə, Azərbaycan bilirsiniz necədir, əlini yumruğun stolun üstünə vurmalıdır, irəli. Valla bundan sonra Rusiya heç nə eləməyəcək, heç nə eləyə bilməyəcək. Rusun nə duxu qalmayıb, nə də başqa yerləri çatmaz ki, Azərbaycana bundan sonra nə isə eləsin. Valla, indi bilmirəm, daha az qalır açıq tekstlə deyəsən ki, qardaş, əgər Moldovanın o, belə deyək də, cılız, yəni fiziki cəhətdən deyirəm də, yəni çox da kökü olmayan, arıq bir Maya Sandusu, əgər bugünlər Rusiya deyir ki, rədd elə qoşunlar bu Dnestr ərazisindən. İndi Gürcülər, bilmirəm indi hansı səbəblərdən, yəqin bu İvanaşvilinin belə deyək də, bu təsiri altındadırlar, yəni bugünkü rəhbərlik. Ona görə deməli hələ səsini çıxarmırlar. Vallahi bu günləri dünya bir yerə sözü qoyub bu məsələni axıra çatdırmalıdır. Dünya hələlik bilirsiniz necədir? NATO-su da qorxa-qorxa bu Rusla danışır. Ay bunun nə bilim nüvə silahı var. Qardaş, onun bir dənə nüvə silahı var. 3500 dənə də belə deyək də 3500 dənə də NATO-nun var, nə bilim Fransanın var, İngiltərənin var, digər ölkələrin var. Mən başa düşürəm, yəni bunlar maksimum çalışırlar ki, bu öküz əldən çıxara o ip. Bilirsiniz də Rus bəy, yəqin görmüşsünüz. Onu çox adam çalışır ki, onu ram eləsin. Biri nə bilim ona naz eləyir, biri çalışır ki, nə bilim onu başqa cürə ram eləsin. Amma öküz öküzlüyündə qalır. Bu ilə Rusiyanın elədiyi hərəkət nə oldu? Dünənə kimi deyirdi ki, Finlandiya ilə İsveç əgər NATO-ya qəbul olunmaqla bağlı qərar versə, belə vurarıq, belə sökərik. Dünənləri Putin nə deyir? Deyir ki, biz üçün belə də böyük bir təhlükə deyil. Bilirsiniz necədir? Bu adam aptekdə olan o körpə uşaqların istifadə elədiyi gigiyenik vasitə ilə bəlkə də gəzdirir bu sözləri deyəndə. Başa düşürsünüz? Yəni mən buna çəkinmədən deyirəm. Mən heç zərrə qədər də narahatçılığım yoxdur. Ama sən kimsən axı sən Finlandiyaya və yaxud İsveçiyaya şərh qoyasan? Sənin ancaq dünənə kimi hapkopun idi. Cəmaat da fikirləşirdi. O cümlədən mən də Üzeyir Cəfərovlara deyirdim ki, yəqin ki, bunların nəyisi var. Axı sizin heç nəyiniz yoxmuş. Heç nəyimiz yoxmuş və mümkün deyildi ki, yəni siz Finlandiyaya və yaxud İsveçə nəyləsə cavab verə biləsiniz. Nəyin var ya, sənə bədbəxt olub bədbəxt. 81 günə sən bir dənə zavod ala bilmədin. Ərazisi, deməli, bilmirəm, düzdür, indi Mariupol böyük ərazidir, yəni amma ən azından yenə də deyirəm ki, axı sən də böyük dövlətsən, 144 milyonu gicbəsər o Dəngiş Qazmanov demişkən, Rəssiyasan axı. Nə oldu sənin o Rəssiyan?
Ne oldu? Bir tane zavoda da alabilmirsen. İndi sen Finlandiya'ya dil uzadırsın. Sen bilirsen bu 39. yılın Finlandiyası değil. Həmin İsveç değil. Veyahut da ki NATO da həmin NATO değil. İndi sen şərt irəli sürəcəksən. Sənin artık o ilk günler deyirdim o müharibənin ilk günlərində fevralında. Sənin eşeğin çoxdan ölüb. Sadəcə onu aparıb bir yerdə o kömalayıb üstünü örtən yoxdur. O da inşallah yaxın aylarda baş verəcək. Mənim hətta bilirsiniz yaxın insanlarla hərdən mübahisəmiz düşür ki, onlar da deyirlər ha Rusiya buna nail oldu, Rusiya ona nail oldu. 80 deməli 81 günə bir zavodu götürə bilməyən bədbəxt bir generalitet səhərdən axşama kimi az qalmışdı bir dənə ora nüvə silahını işlətsin. Bir dənə nüvə silahını ora işlətmədilər. Və nəyi vardı? Nə bilim 500 kiloluq aviasiya bombaların, nə bilim artilleriya mərmilərin, tank mərmilərin, nə bilim əgər bunu həll edə bilməyə qardaş, ki qardaş yoxa Allah sizin kimi qardaşın başına yekə daş salsın. Sizdən mənə və yaxud bizə heç vaxt qardaş ola bilməz. Bunlar bilirsiniz necədir? Yaramaz yığınağıdır. Avantürist düşüb ortaya o, bizim o kənd toylarında olar. Biri araqdan belə əməli başlayırsa düşər ortaya. Bunu kəndin yarısı da gələ meydandan çıxara bilməz. Bu oynadıqca həvəsə gəlir. Elə bilir ki hamı buna alqış deyir. Bu da bugün Rusiyada düşüb ortaya dünyayla dünyalıq eləmək istəyir ki, yo bu nəyəsə nail olacaq. Getdi. Getdi o günlər, o qatarın ardına bir də baxma. Putin, Lavrov, Şaygu, hazırlaşın yaxın aylarda sizin qara günləriniz daha da sürətlə artacaq. Rusbə ötən